Fazil deyir. Yox, kim umutluq aldın axırda? Daş sənin başına. Mən kim umutluq almışam? Amma şey. Sən yoxsan, o gündən bir oynasaydıq, indi səni bir cütlü olaraq bir bizi haralara çağırırdılar. Hə, gör, mən də liftdə zat da poxmu çıxardırdım, ölmürdüm. Liftdə minməsəydin, nətər poxmu çıxırdın? Mən onsuz da minmirəm. Lazım deyil mənə. Bizi liftdə o kameraya çəkən olmasaydı, nədər bizim poxmu çıxardın? Lazım, adım işə çıxardın sana yetim. Deyilən adın çıxacaq canın çıxsın, əkin tökür adın çıxardırsan sən. Düş qalq, maman sənin handalındır. Səndən Allah haqq incimişdim, Quranan dostsun, daha dedim atmayacağım sizə canım. Niyə, arvad alıb mənə saymayan sən? Dünən sadəcə anlatıram, gedib kimdən qoşursan, mənə niyə qoşmursan? Kimdən qoşuluram? Heç nə olmaz, 9 ay bir il deyim, dana yoxam. O kraşlı yalan deyən yıxacam bütün hamıyı. Yox, da sana nəsə deyən var, sən atıb getdin, da biz sən atıb getmədik ki. Buna bax az, sən döydün mü ilənən, sən döydün mü hər gün videolar çəkən? Buna bax az, sən döydün mü hər gün video çəkən? Bir, sən olmadın, arvad tərəfə yıxılan. Həq gəlir, arvad tərəfə yıxılam, yəyəmdir, həq gəliyirəm. Arvad tərəfə yıxılam, belədir, yəyəmdir, yəyəm tərəfə. Ana arvad indi. Arvad adım kişinin yanında olmalıdır, arvad harada olmalıdır. Mənə qaydıbsan yenə TikTok arvad buradadırsa. Mən Allahın dostunu evlənməyəmə görə görəm, elə şey yoxdur, mən kimsə deyir ki... Mən nəyə görə eləyirdin? Az, mən arvad, mən az saat 8-dən çıxıram, 8-də döydüyəm, bir sən görə bilə... Sən nəyəm kisəm? Şir. Ona görə səndən əki sifət. Az, nə mən, sən bilsə ki, mən arvaddan, indi arvad...